Vətəndaş Ceyran Ələkbərli Ədliyyə Nazirliyi qarşısında tək adamlıq etiraz aksiyası keçirib. O bildirir ki, Siyəzən şəhəri İnteqrasiya Təlimli İnternat Tipli Gimnaziyanın direktoru Aynura Dadaşova tərəfindən işdən çıxarılıb və daha sonra sözü gedən şəxs tərəfindən təqib və təzyiqlərə məruz qalıb. Bununla bağlı çoxsaylı müraciətləri nəticə verib və Siyəzən rayon məhkəməsi vətəndaşın lehinə qərar çıxarıb. Lakin Sumqayıt Apellyasiya Məhkəməsində keçirilməli olan prosesin hakimi Lətifə Dadaşovadır. Vətəndaş iddia edir ki, sözü gedən hakim daha öncəki məhkəmə prosesində qeyri-obyektiv qərar çıxarıb və Ceyran Ələkbərli prosesin başqa hakim tərəfindən keçirilməsini tələb edir. Təfərrüatlar video reportajda. Özüm Siyəzən şəhərindən gəlmişəm. Rəhbəri Ceyran Əvəz qızı. Siyəzən şəhəri İnteqrasiya Təlimli İnternat Tipli Gimnaziyada 30 ilə yaxın müəllim işləmişəm. Gəlişimin məqsədi həmin məktəbdə işlədiyim müddət ərzində 2019-cu ildən həmin məktəbin direktoru Aynura Dadaşov tərəfindən tənqidlərə, təqiblərə məruz qalmışam. Aynur Dadaşov qanunsuzluğa qarşı etiraz etdiyim üçün 2019-cu ildən vaxtacan mən Aynur Dadaşov tərəfindən və onu müdafiə edən şəxslər tərəfindən təqiblərə məruz qalmışam və bunun da nəticəsi işdən qovulmuşam. Etdiyim şikayətlər əsasən, rəsmi etdiyim şikayətlər əsasən. Yanvar ayının 17-sində Ədliyyə Nazirinin qabağında İctimailəşdirilmiş çıxışım oldu. Sağ olsun Ədliyyə Naziri Fikrət Məmmədov cənabları. Mənim ləkələnmiş müəllim adımı, şərəfimi özümə qaytardı. Mən Aynura Dadaşov tərəfindən işdən atıldığıma görə müəllimlik şərəfim ləkələnmişdir. Məni quruma şantaj oyunla, sifarişli oyunla işdən çıxarmışdır. Ədliyyə Nazirinin naziri Fikrət Məmmədov cənablarının obyektiv hüquq müsahibəsində işi nəzarətə alması və işi obyektiv baxılması nəticəsində Siyəzən rayon məhkəməsində ədalətli Ədliyyə Naziri tərəfindən hüquq müsahibəsində obyektiv araşdırma nəticəsində ədalətli qərar çıxarılmışdır. Və bu ədalətli qərar çıxarılmasına baxmayaraq işə bərpam Sumqayıt Apellyasiya Məhkəməsində aprel ayının 12-si aprel ayının 12-si Sumqayıt Apellyasiya Məhkəməsi Lətifə Məmmədova tərəfinə həvalə olunmuşdur. Mən Lətifə Məmmədovanın bu işə ona həvalə edilməsinə qəti etiraz edirəm. Çünki Lətifə Məmmədova bundan əvvəlki işdə sifarişli Aynur Dadaşov tərəfindən sifarişli qərarlar alaraq mənə qərəzli münasibət bəslədiyinə görə hal-hazırda da indiyəcə ondan şikayətçiyəm. Rəsmi orqanlara hal-hazırda da şikayətçiyəm və bu işin həmin bu işin işə bərpa işinin Lətifə Məmmədova həvalə edilməsinə qəti etiraz edirəm. Məqsədim odur ki, aprel ayının 12-sində Lətifə Məmmədovdan həmin işin alınıb, həmin gündə başqa azad məhkəmə prinsipləri üstünlük təşkil edən hakimlərə həvalə olunsun və işimə obyektiv hüquqi qiymət verilsin və Siyəzən rayon məhkəməsinin qətnaməsi Sumqayıt Apellyasiya Məhkəməsində obyektiv araşdırılaraq tam hüquqi təsdiqini tapsın. Sizdən xahiş edirəm. Aynur Dadaşovanın mənə qarşı böhtanları, təhqirləri davam etdiyinə görə mən onu xüsusi ittiham qaydasında Siyəzən rayon məhkəməsinə Azərbaycan Respublikası Cinayət Məcəlləsi ilə 147, 148-ci maddələri üzrə mənə təhqir və böhtan atdığına görə Siyəzən rayon məhkəməsinə ittiham vermişəm və zərər çəkmiş şəxs qismində iş icraata götürülüb, qarşı tərəfin mənə qarşı təhqirləri davam etdiyinə görə Siyəzən rayon məhkəməsi bu işi, bu işdən çəkindiyinə görə həmişə yenə bəylər ələkbarı mənə qarşı qərəzli münasibətdə olduğuna görə bu işi qanunsuz olaraq, qeyri-qanun olaraq Yasamal rayon məhkəməsinə həvalə etmişdir, göndərmişdir. Mən Ədliyyə Nazirliyindən həmin bu işində yaşadığım yer ünvanı qeydə Siyəzən rayon ərazisində olduğu üçün və Spes kanalından şikayətçi olmadığım halda həmin işin Siyəzən rayon məhkəməsinə geri qaytarılmasını və həmin məhkəmədə Siyəzən aidiyyəti orqanlarda baxılmasını xahiş edirəm və bu iki dənə işin nəzarətə götürülməsini sizdən xahiş edirəm. Narahatçılığıma əsas martın 18-i 2022-ci ildə Ali Məhkəmənin sədri Ramiz Rızayevin qəbulunda oldum. Sağ olsun Ramiz Rızayev cənabları məni diqqətlə dinlədi və bütün işlərin nəzarətə götürüldüyünü və qarşı tərəfin şərəf ləyaqəti mənə qarşı qərəzli sifarişli qərar alındığına görə hər üç hakimlərin Bəylər Ələkbərovun, Sumqayıt Apellyasiya Məhkəməsi Lətifə Məmmədovanın və Ali Məhkəməsi sədri Elşanə Vəliyevanın hər üç hakim barəsində işin nəzarətə götürüldüyünü və qalan bütün apellyasiyada ayın 12-sində olan işin işə bərpanın və xüsusi ittiham üzrə verdiyim
şikayetində nəzarəti götürüldüyünü bildirdi. Buna baxmayaraq, mən yenə də Ali Məhkəməsi Ramiz Rızaev cənablarla, Fikrət Məmmədov cənablarla işlərin nəzarəti götürülməsini onlardan xahiş edirəm, işi obyekti baxılsın, qarşı tərəfdən qanunsuz müdaxilələr alınsın və xüsusi ittiham da nəzarətə götürülsün və mənim qanuni haqqım olan müəllimlik adımı şərəfimi özümə qaytarsın. Ədliyyə Nazirliyinə gəlmişəm ki, yenə də yanvar ayının 17-si burada ictimai çıxışı müsbət nəticə verdi. Həmin o müsbət nəticənin davamı olaraq Ədliyyə Nazirliyinə gəlmişəm ki, Sumqayıt Apellyasiya Məhkəməsinin ayın 12-sində olan işə bərpam işim obyektiv araşdırılsın və nəzarətə götürsün. Qarşı tərəf olan Aynura Dadaşovdan gələn qanunsuz müdaxilələrin qarşısı alınsın. Bir də sizdən xahiş edirəm, Təhsil Nazirliyinə şikayətim var ki, Təhsil Naziri indiyəcən gözləmə mövqeyi tutub və mən tək mən şikayətçi deyiləm o məktəbdə. O məktəbdə 20 riyazi müəllimi Güray Hüseynova da şikayətçidir və bizi Aynura Dadaşovla Təhsil Nazirliyinin gözləmə mövqeyi bizi 2 müəllimi Aynura Dadaşov çəkişmələrinə susqun biganə qalmasıdır. Gəlin. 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 Gəlin.